Müsibətlə də gözləyirəm ki, lap bugün sabah prezidentin hüquq təhlükəsizlik, dirədöymə, çilingağac və bu sıradan olan başqa məsələlər üzrə köməkçisi Fuad Ələsgərovun basıb gözünü çıxaracaqlar. Adamın gözünü yalnız nöyt üstündə çıxarmırlar ki, əslində heç onu da düzəməlli bilmirəm, Fuad Ələsgərovun nöyt alıverinə dəxli var ya yoxdur. Ola bilər ki, olsun, amma bu dəfə onun gözünü neft təsərrüfatına görə yox, kənd təsərrüfatına görə çıxara bilərlər. Deməli, məsələ belədir. Asan xidmətin əfsanəvi qəhrəmanı lideri İnam Kərimovu götürüb səssiz-səmirsiz qoyublar kənd təsərrüfatı naziri. Bu təyinat ərəfəsində özünə də bərk-bərk tapşırıblar ki, gözünü çıxararıq, əgər bu gözlənilən təyinatdan kimsə xəbər tutsa, üstəlik də Koroğlunun qıratı misallı 10 gün qapalı yerdə saxlayıblar ki, bu sir bayra çıxmasın, bayra çıxsa, xəbərin üstünə gün işığı düşsə, deməli, Kukuruznikin qanadları yandı. Nəysə, İnam Kərimov da bu xəbəri hamıdan, hətta ölkədəki bütün asan xidmətlərin çətin xislətli patronu olan Fuad Ələsgərovdan da gizlədib. Dəvədən böyük fil var məntiqi ilə gizlədib və gerçəkdən də vəziyyət belə olub ki, əgər xəbərin üstü açılsa, İnam Kərimovu nəinki nazir qoyardılar, asan xidmətdən də rədd eləyib, hansı avara və dolaşıq bir xidmətin içinə atardılar. İnam Kərimov kənd təsərrüfatı naziri olandan sonra Fuad Ələsgərov da bunu yuyub sərib ki, ay filan filan şüydə, bəs neçə illərdir səni bağrımızın başında əzizlədik, qa dedin, ət verdik, qu dedin, su verdik, məndən də sir saxlayırsan, o da deyib ki, patron bir xətadır etmişəm, qul xətasız, ağa kərəmsiz olmaz, günahlarımızı da yumaq üçün nə desən, mənim gözlərimin üstünə. O da deyib ki, bundan sonra kənd təsərrüfatının təchizat sektorunda bütün iri əməliyyatları verirsən bizə, yəni mənim oğluma, o zaman günahlarını bağışlarıq. Belə dediblər. İnam Kərimovun nazir olduğu qısa müddət ərzində təchizat işləri sahəsində korrupsiyanın həcmi bütün əvvəlki kənd təsərrüfatı nazirlərinin, hətta Şah Abbasının əmir axurları dönəmindən üzübəri hamısının mənimsəmə atqat dərəcələrindən yuxarı olub. Qısa müddət ərzində və zatən də İnam Kərimovda nə yatıb ki, nə yuxu görə. Buna görə də yuxu görməyib, belə gözlərini bərəldərək Fuad Ələsgərovun oğlunun əli ilə törədilən korrupsiya layihələrinin hamısının altına imza tulluyub. İndi də xiyar əyri bitib. Kənd təsərrüfatında əyri bitməyən məhsul yoxdur, xiyarın adı çıxıb sadəcə olaraq. Bu tələm-tələsikdə İnam Kərimov dost doğma xalası oğlunu götürüb qoyub Xaçmazın icra başçısı, amma xaloğlu söhbətini də o qədər gizli saxlayıblar ki, hamı bu təzə başçının köhnə bağlarını təqdim eləyəndə yalnız bir qırıq qaytana muncuq düzüb deyir ki, bəs deməzsizmi, ölkənin baş baytarının qardaşoğludur. Axı, ölkənin baş baytarı da indiki vəzifəsinə baytar olduğuna görə qoyulmuyub. İnam Kərimovun xalasının ərinin qardaşı olduğuna görə qoyulub. Şəmsəddinin, yəni köhnə başçının çırpışdırdığı maaş kartlarının söhbəti də ona görə partladı ki, ondan rayondakı biznesinin bölgüsünü istədilər. Şəmsəddin də dedi ki, mən Eldəgəzlər soyundanam, Heydər Əliyevin zamanından kipriyimlə od götürüb, iş qurmuşam Naxçıvandan, başnazir kreslosundan süpürüb gətirdiklərim də Xaçmazın ərazisində sərmayə qoyulub və buna görə də bircə kibrit çöpü də vermərəm. Bu əsnada söhbətə əlbəttə baş baytarın qardaşı oğlu adı ilə girmək gərək idi. Kənd təsərrüfatı nazirinin xalası oğlu adı ilə bu çəkişməyə qoşulmağın heç yeri deyildi, yeri göynəyə bilərdi.